Kral arabalarına ve uşaklarına 19 Rolls-Royce ve 20 BMW aldı. Afrika'nın en kasıp ülkesi sayılan İspanya'nın kralı 3. Misvati 19 adet Rolls-Royce ve 20 adet BMW markalı avtomobil alıp. Timesleaf neşrinin malumatına göre o bu maşınları 15 arvadı, 20 uşağı ve diğer qohumlarına verib. Avtomobilləri gizlin şekilde gecə vaxtı ölkəyə gətirməyə çalışıblar. Ancaq kral ailəsinin bu istəyi ürəyində qalıb. Yerli müxalifət bu avtomobillərin alınması ilə bağlı məlumat paylaşaraq insanları mitinqə çağırıblar. Müxalifət ölkədə orta aylık gəlirin 128 dollar olmasına baxmayaraq kralın 213 milyon dollar sərvətinin olmasına da etiraz edib. 3. Misvati 1986-cı ildən bu ölkəni idarə edir. Onun avtomobil qarajında 20-dən çox Mercedes, Maybach, S600, Pullman avtomobili, həmçinin BMW və Rolls-Royce-in nadir modelləri var.